Sabahınız xeyirli olsun. Bəli, bir zamanlar Azərbaycanın ərazilərində qondarma rejim yaradıb, müxtəlif dırnaqarası vəzifələr tutan Arayik Harutyunyan, Bako Sakyan, Arkadiy Qukasyan, David Babayan, David İşxanyan, David Manukyan və digərləri təqsirləndirilən 15 nəfər Ermənistan vətəndaşı bugün də məhkəmə qarşısındadır. Bir neçə dəqiqədən sonra Bakı məhkəmə kompleksində növbəti baxış iclası keçiriləcək. Hazırki mərhələdə 2016-cı ildən sonra törədilmiş cinayət hadisələri araşdırılır. Ermənistan Azərbaycana qarşı apardığı təcavüzkar müharibə və işğalçılıq siyasəti nəticəsində 2016-cı ilin aprelində tarixə aprel döyüşləri kimi düşmüş hadisələr. Bundan sonraki dövrlərdə 2020-ci ilin iyulunda tarixə Tovuz döyüşləri kimi düşmüş hadisələr və aralıq müddətində 2016-dan 2020-ci ilədək olan 4 il müddətində Azərbaycana və xalqımıza qarşı törədilmiş çoxsaylı cinayət hadisələri. Həmçinin 44 günlük vətən müharibəsi dövründə Azərbaycanın mülki vətəndaşlarına qarşı törədilmiş cinayət hadisələri məhkəmə prosesində araşdırılır. İş üzrə keçən çoxsaylı sübutlar, sənədlər, faktlar təqdim olunur və həmin dövrlərdə çəkilmiş çoxsaylı video materiallar məhkəmədə nümayiş etdirilir. Bununla bağlı təqsirləndirilən şəxslər dövlət ittihamçılarının suallarını cavablandırırlar. Həmin cavablarda təqsirləndirilən şəxslər törədilmiş cinayət hadisələrini etiraf edirlər və Ermənistan Azərbaycana qarşı apardığı təcavüzkar müharibə və işğalçılıq siyasəti təqsirləndirilən şəxslərin ifadələrində bir daha təsdiqini tapır. Hazırki saata olan məlumatlar ondan ibarətdir ki, təqsirləndirilən 15 nəfər Ermənistan vətəndaşı Bakı məhkəmə kompleksinə gətirilib. Onlar bir neçə dəqiqədən sonra iclas salonuna daxil olacaqlar. Onların vəkilləri də buradadır. Onların hər birinə 2 müdafiəçi ayrılıb və hazırda göründüyü kimi çoxsaylı bugünkü prosesdə də zərər çəkənlər iştirak edirlər. Onlar tədricən məhkəmə binasına doğru gəlirlər. Bir neçə dəqiqədən sonra onlar da məhkəmə binasına daxil olacaqlar. Onların da hüquqlarını məhkəmə prosesində vəkilləri müdafiə edir. Məhkəmə prosesi açıq keçirilir və media nümayəndələri də iştirak edirlər. Biz xəbərlərin növbəti buraxılışında bugünkü iclasla bağlı tamaşaçılara daha geniş məlumatları çatdırmağa çalışacaq deyərək sözü yenidən mərkəzə studiya ötürürük.